Əmr övladları əskərliyə gedirmi? Paytaxt sakinlərindən soruşduq. Maraqlı cavablar olub, izləyək. Sizcə Azərbaycanda məmur övladları hərbi xidmətə gedirmi? Belələri var, bəli, gedir. Bəziləri imkanı olduğundan xidmətə yollamır, bəziləri isə yolluyur. Amma belə əksəriyyəti yollamır. Məncə yox, getmirlər. Mənim çoxsa saxladırlar, ya da institutu oxudurlar, ondan sonra da yaşları çoxdur, ona görə getmirlər. Niyə də getməsin ki? Hər halda yəni, hər bir vətəndaşın borcudur ki, hər bir xidmət borcunu yerinə yetirsin, bir vətəndaş kimi. Gedənə də olur, getməyənə də olur, belə də. Amma çox faizi getmir demək olar ki. Çoxsa fırladırlar, fırlatmağa fikirləyirəm, qalım, nəhərdə nə var, nəyə gedirəm ora. Yəni, gələnlər də olur, gəlir, nətəsin, pıl çotundan gəlirlər, şeylənirlər də özləri üçünlər. Bəziləri gedənlər də ki, yəni fikirləşir ki, hərbi xidmətə getməliyik, ən azından hamının borcu olduğu üçün bizim də borcumuz. Onlar gedir, borcun yerini yetirir. Getməyənlər də ki, kimləri ata-anası istəmir, kimləri də ki, müəyyən səbəblərdən getmir. Yəni ki, amma məncə getsələr daha yaxşı olar. Çünki hər kəsin borcudur vətəninə, dövlətinə, millətinə xidmət eləmək. Borcun layiqincə və dəqiq yerinə yetirməlidir. Vallahi onu yalan deyə bilmərəm. Ola bilər ki, o vətənpərvərlikdən irəli gəlir. Əgər vətənpərvərdirsə, gedər. Vətənpərvər deyilsə, məncə getməz. Yox, bir qiymətli deyərəm yox. Çünki mən axşam oxudum ki, məsələn, bir nəfər o General Əlağa Hüseynovun şərhlərini oxuyuram, orada yazır ki, o yalan danışır, elə şey yoxdur. Doğrudan mən uşağım da olan yerdə demək olar bir üç dəfə getmişik uşağın yanına. Görməmişəm ki, mən orada məmur uşaqları ola. İnanmıram buna, yalandır.